Azərbaycan beynəlxalq qurumlar, o cümlədən Müstəqil Dövlətlər Birliyi, Parlamentlərarası Assambleyası ilə əməkdaşlıq edir. Deputatlarımız beynəlxalq tədbirlərdə fəal iştirak edir, müzakirə olunan məsələlərə Azərbaycan tərəfinin münasibətini bildirirlər. Bunu Milli Məclisin sədri Sayybaqəfərova MDB Parlamentlərarası Assambleyası Şurası Katibliyinin rəhbəri Dimitri Kabiskinin başçılıq etdiyi nümayəndə heyəti ilə görüşdə deyib. Milli Məclisin sədri Vətən müharibəsində torpaqlarımızın işğaldan azad olunmasından burda törədilən dağıntılıqlardan söz açıb. Xalqımızın regionun gələcəyinə böyük ümidlərla baxdığını söyləyib. Dmitri Kabitski isə deyib ki, Nümayəndə Heyəti Demokratiyanın, parlamentarizmin inkişafının və vətəndaşların seçki hüquqlarına riayət olunmasının monitorinqi beynəxaqqi insan hüquqları institutunun Bakı filialının yeni ofisində yeradılan şəraitlə tanış olub, görüşdə institutun direktoru İvan Mushket Bakı filialı ilə birgə yata keçiriləcək işlər barədə məlumat verir.